Axşamı siz. Deməli bu Ağdam, sən hansı rayondan danın? Ağdam rayonu, Şəhər Sabiti, Zülfəciyev küçəsi evin 2 ünvanı. Burada DSK deyil. DSK'da, hə, DSK'da yetişim. Bax, sizin bu məsələ qalxdı, elə deyil. Sizin məsələ qalxdı. Bax, bu xanım, bax, burada işləyir. Bax, bax, göz, göz. Yəni, təmiz kənd gündüş qaçırdı, bax, belə kəsir. Öz Ağdamdan məcburi köçkündü, DSK 3-də yaşayır, bax, belə işləyir, bax, DSK. Bax, bu anı. Bax, görsün. Deməli, bu anam DSK 3-də gəlir, sosial şəbəkədə də səni izlənilirsə. Biləsən ki, bütün Azərbaycanın nə qədər dəyərli analar, bacılar, qardaşlar var sənin yanındadır. Dövlətimizdə. Başa düşdün, deyəm mi? Sən qoy, indi mən sizə bir dənə sual deyirəm. Bu məsələ qalxandan bəri, sənə nə köməkli olur? Mənə məktəbdən kömək dəydi. Hansı nömrəli məktəb? 48 nömrəli məktəbi, Şərəfət xanım, Füzuli məktəbinin direktoru Şərəfət xanım mənə çox köməkli elədi, balalarımı xəstəxanaya saldı, özümə maşın tutdu, evimə bazarlığımı elədi, balalarıma yaxşı gün göstərdi, Allah razı saxləsin, Allah onun canına dəyməsin. Füzuli rayonu təhsil şöbəsinə burdan minnətdar. Əlbəttə ki. Hamınız var olun, sağ olun ki, bax, belə Ağdamdan olan məcburi köçkün anamıza, bacımıza, biz hamımız birik, Qarabağların hamısı birik, Allahın köməkliyinə. Elə də öyrətdik, hamımız bazı qardaşıq, dövlətimizə də güvənirik, dövlətimizə dəstəkləyirik, Allah kömək olsun. Bu anamızı Füzuli rayon təhsil şöbəsinin rəhbərliyinə burada təşəkkür, var olasıyız. Həqiqətən 48 nömrə məktəbin direktoru obyektiv oldu, yəni xanımın balalarına köməkli, dəstək, dövlət tərəfində. Dərmanlarına belə köməkli elədirəm. İndi sənin nə məsələn qaldı? Saat 10-da siz arda olduyuz qəbul. Mən dünən saat 10-da getdim Ağdam qərargahına. Mən orada dedilər, deputat qəbul eləyəcək. Getdim, çatdım, deputatın işit olduğuna görə çıxıb getmişdi. Biraz gözlədim, bir oğlan gəldi. Ad familiyamı yazdı, olan şeyi söhədirəm. Ad familiyamı yazdı. Ağdam nümayəndəli yazdı, yerləşdi. Elmlərdə. Kadvala getdim. Sənin problemini deyə bilirdi. Əlbəttə, getdim, dedilər, o xanımsız, dedim, hə, dedilər, mən sən o ərzəni yazarsan, dalma da uşağın kağızın yazıb gətirib orada qoyarsan, orada qalar, orada köməkliyiniz eləyərik. Mən dedim ki, mənə sizin köməkiniz o barədə lazımdır ki, mənim yaşadığım yer pis vəziyyətdədir. Mən evlə təmliyəm, balam xəstədir, görürsə, aslında olarsa başqa cürə xəstəlik var. Sizə nümayəndəlikdə bildirdilər. Bildirdilər. Sən də yox, siz bildirdiniz onu. Bildirdim. Onlar səni tanıyırdı. Yox. Telefon dedilər, bizə tapşırıblar, gəlmişsən. Sənin çəkilişini gör. Bilmirəm, valla yalan deyərəm. İçəri gəl, dedi o xanım, siz Ağdam vətəndaş, dedim hə. Dedilər ki, otur, gözlə. Adı nə idi onu deyərəm? Valla. Tanımır. Tanımır, amma belə üzdən tanıyıram. İndi sən buradan müraciət, mən bilirəm ki, Ağdam, sən biləsən. Bəlkə xəbərin var da, Ağdam şəhərin icra hakimiyyətinin başçısı dəyişir. Hörmətli bir insan deyər, dəyərli bir qasaqlar deyər. Valla onun var edir. Şəhərdə ailələrində, sikim ailələrində dəstək. Vaqif Həsənov, Ağdam şəhərinin icra başçısıdır. Dəyərli bir insandır, dövlətçiliyi olan insandır. Sizin kimi insanlara məcburi köçkünlərdə dəstək beləmir, qüdrətli dava qadirdir buna. Allah kömək olsun, asaqlar ki. Qəbuluna girmək istəyirsə. Bəli, niyə girməksin? Girmək istəyirəm ki, mənə bir ev, bir otaqlı dosu ev versin, balamı sudan çıxardım. Evdən, yəni ki, sənin birinci sənətlərini sərgiyə salmaq lazımdır ki, sənin həqiqətən, çörək pulu alırsan. Yox, mənim çörək pulumu alırdım vaxt ikən. Hə, nə vaxt alın? Yoldaşımdan ayrılandan sonra 4-5 il onlar aldılar, yedilər, sonra Maləhət xanıma müraciət elədim. Şəhər Səbəti Maləhət, Ağdamda Şəhər Səbətimiz Maləhət. Maləhət xanıma müraciət elədim ki, Maləhət xanım, bəs Məmmədov Vahid Həsən oğlu çörək pulunu alıb yer, Almetdən əl o çörək pulunu xahiş eləm bunun qabağın bir emirini bağlayır. Maləhət xanım da çağ olsun, kökünlə bağladı. Sonra gəldi, iş aralandı, çörək pulu Vahid türmədən sonra gələndə Vahidin kartı gəldi, mənə çıxdı. 2 ay o kartdan 18 manatdan pul aldım Vahidin bir pulunu. 12 aydan sonra kart bağlandı, kartı da axırı kötüyü Vahid türmədə oldu. Axırı kötüyü atadadır uşaqlar onun üzərində. Ailə başçısı, yoldaşı. Düşəndən sonra mən dedim ki, mənə kart çörək pulu. Çörək pulunu dedilər ki, ailə başçısı türmədədir. Türmədən çıxıb gələndən sonra uşaqları sənin isminə ayıra, ora, bura. Ancaq 3 ildir, 4 ildir mənim çörək pulu. 3 dəfə bu yay Maliyyət xanımın qəbulunda olmuşam.